Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhammedin 15.00 olan buraxılışı efirdədir. Stüdyoda sizin üçün Nino Paşayeva işləyir. Kəskin böhran, siyasətçilər milli hərəkatda gedən prosesləri belə qiymətləndirirlər. Qarşı durmanı Mikhail Saakaşvili'nin birlik manifesti daha da aydın etdi və bu partiyanın keçmiş sədrini və onun tərəfdarlarını milli hərəkatdan daha da uzaqlaşdırdı. Sözü gedən sənədi imzalamayan şəxsin partiyanın kənarda qalacağı məhz Saakaşvili'nin çağırışı idi. Televiziya şirkətlərindən birinin sualına cavab olaraq Levan Xabeyşvili Nikamelyanın artıq milli hərəkatı təmsil etmədiyini və partiyanın üzvü olmadığını bildirib. Milli Hərəkatın siyasi katibi Qiya Baramidze isə sosial şəbəkədə qeyd edir ki, o Nikamelyanın partiyadan çıxarılmasının əleyhinə olub və indi də əleyhinədir və belə bir addımın siyasi məqsədə uyğunluğu ilə razılaşmır. Avropa Komissiyasının 9 tövsiyəsi ilə bağlı hakim komandanın fəaliyyət planının necə olacağı bugün məlum olacaq. Başnazirin rəhbərliyi ilə hökumət administrasiyasında Avropaya İnteqrasiya üzrə idarələr arası komissiyanın iclası keçiriləcək. Avropa Komissiyasının təqdim etdiyi 9 tövsiyənin icrası ilə bağlı konkret addımlar və fəaliyyət planı müzakirə olunacaq. Gürcü arzusu müxalifəti konstruktiv şəkildə iş prosesinə qoşulmağa çağırır. İqtidarın əleyhdarlarının bir hissəsi birgə işləməyə hazır olduğunu bildirir. Lakin müxalifətdə parlament çoxluğunu əməkdaşlıqla bağlı ictimai bəyanatlarına inanmadıqlarını deyirlər. Gürcüstana namizəd statusunun verilməsi ilə bağlı Avropanın siyasi qərarı dekabrın 15-də məlum olacaq. Sülh razılaşmasının 3-cü günündə Həmas 39 fələstinli məhbus qarşılığında 14 İsrailli və 3 xarici ölkə vətəndaşını azad edib. Azad edilənlər arasında ABŞ vətəndaşı olan 4 yaşlı Abigail Aidan da var. Sərbəst buraxılan şəxslər gecə saatlarında ilkin müayinə üçün xəstəxanaya aparılıblar və onları ailə üzvləri qarşılayıblar. Həmçinin Misir rəsmilərinin məlumatına əsasən humanitar yardımla dolu ən azı 120 yük avtomobili Rafah sərhəd keçid məntəqəsindən Qəzza sektoruna daxil olub. Həmas İsraillə 4 günlük atəşkəsin uzadılmasının tərəfdarıdır. İsrailin baş nazirinin mövqeyinə gəlincə Benyamin Netanyahu'nun bəyanatına görə ABŞ prezidentinə hazırki atəşkəsi davam etdirməyə hazır olduğunu, lakin atəşkəs bitən kimi İsrailin quru əməliyyatına tam qüvvə ilə qayıdacağını bildirib. Amerika Birləşmiş Ştatlarının prezidenti Qəzzadan azad edilən 4 yaşlı Amerikalı qız haqqında danışıb. Joe Biden'ın sözlərinə görə bütün girovlar ailələrinə qaytarılmayana qədər onlar fəaliyyətini dayandırmayacaqlar. Almanya prezidenti İsrail prezidentinin dəvəti ilə Qüdsə gedib. 2 günlük səfər çərçivəsində Frank-Walter Steinmeier bir daha İsrailin özünü müdafiə etmək hüququna malik olduğunu bəyan edib və Qəzzaya humanitar yardımların daxil edilməsi üçün atəşkəsin zəruri olduğunu qeyd edib. Mətbuatın məlumatına görə çərşənbə axşamı Steinmeier siyasi danışıqlar üçün Omana gedəcək. Həmçinin İsrail-Həmas münaqişəsində vasitəçi olan Qətərə də səfər edəcək. Ölkədə virus infeksiyalarının bir neçə variantı yayılıb. Onların arasında rinovirus, paragrip infeksiyası və əsasən soyuq dəyməyə bənzər simptomlarla xarakterizə olunan köhnə koronavirus var. İvani Çıxaycı əhalini peyvənd olmağa çağırır. Onun açıqlamasına əsasən qripdən qorunmağın ən yaxşı yolu peyvənddir. Həkim xüsusilə risk qrupuna daxil olan insanları diqqətli olmağa çağırır. Səhiyyə Naziri yeni açılmış Ruhi Respublika xəstəxanasına baxış keçirib. Zurab Azaraşvili klinikada mövcud vəziyyətlə tanış olub. Həkimlərlə birlikdə əməliyyatın nəticələrini ümumiləşdirib və gələcək planlardan danışıb. Tibb müəssisəsində neyrocərrahiyyə, ümumi cərrahiyyə, üz çənə cərrahiyyəsi, travmatologiya, urologiya, kardiologiya şöbələri fəaliyyətə başlayıb. Xəstəxana müasir tibbi əvadanlıqlarla təchiz edilib. İxtisaslı, yerli və müxtəlif şəhərlərdən dəvət olunmuş mütəxəssislər işlə təmin olunub. Çin səfirliyi ilə Qori Meriyası arasında əməkdaşlıq memorandumu imzalanıb. Səfirlik idman infrastrukturunun təşkili üçün şəhərə 100 min lari verib. Qori Meri bildirib ki, qeyd olunan vəsait və Meriyanın birgə maliyyələşdirilməsi ilə ayrıcı xəttdə yaxın kəndlərdə idman infrastrukturu təşkil ediləcək.
Gürcistan Prezidenti Orbelyanis sarayında media nümayəndələriyle görüşüb, jurnalistler imza atmaqla dəstəklərini ifadə ediblər. Avropa liderlerine müraciət imzalayıblar və Gürcistanın yerinin Avropa İttifaqında olduğunu qeyd ediblər. Salim Zurabişvili noyabrın 8-də yaratdığı petisiya ilə Avropa liderlerinden dekabrda Gürcistana namizət statusunun verilməsini xahiş edir. Tbilisi'də 24-cü Beynəlxalq Film Festivalının açılışı olub. İlk gün Nana Georgiadze'nin Kəpənəklərin Məcburi Köçü filmine həsr olunub. Erməni kinosunun 100 illiyi ilə əlaqədar Ermənistan bu il diqqətdə olan ölkə bölməsində təqdimi olunub. Festivalda erməni kinematografçılarından ibarət nümayəndə heyəti də iştirak edib. Gürcistan filmlərinin müsabiqə proqramında ümumilikdə 4 tam metrajlı və 9 qısa metrajlı film nümayiş etdiriləcək. Film festivalı dekabrın 2-sində Amiran Kinoteatrında qaliblərin mükafatlandırılması ilə yekunlaşacaq. Avroviziya uşaq mahnı müsabiqəsində Gürcistan 14-cü yeri tutub. Konsert başa çatdıqdan sonra Gürcistanlı iştirakçılar, pərəstişkarları tərəfindən mehmanxanada bayraqlarla qarşılanıblar. Öz növbəsində müsabiqə iştirakçıları onlara göstərdikləri dəstəyə və fəallığa görə təşəkkür ediblər. 2023-cü ilin Avroviziya uşaq mahnı müsabiqəsinin qalibi 228 xalla Fransa təmsilçisi olub. Tamaşaçılar və münsiflər heyətinin qərarına əsasən 14-cü yer Gürcistan'a layık görülüb. 2023-cü ilin Avroviziya uşaq mahnı müsabiqəsində Gürcistanın təmsilçisi Anastasiya Vasadze, Ranina'nın iştirakçıları Otto Bazirashvili və Nikolas Xaratla birlikdə Over the Sky mahnısını 10-cu nömrə altında ifa edib. Ənənəvi olaraq Avroviziya uşaq mahnı müsabiqəsinin birbaşa translasiyasını ictimai yayımçı təqdim edirdi. Bu sizə 15.00 üçün çatdıracağım son xəbəri idi. Sağ olun, salamat qalın.